Koronavirusa yoluxmuş aktiv xəstə sayı ciddi rəqəmdir və bu məcbur edir ki, qapanmalara gedilsin. Bu sözləri ALB24-ün nabaşviri verilişinin açıqlamasında həkim Rauf Qasımov deyib. O bildirib ki, gündəlik yoluxma sayındakı artım nəticəsində təbibin statistikasına əsasən Respublikadakı bütün xəstəxanalar korona xəstələri üçün xidmət göstərsə təxminən 40 min çarpayı ehtiyat olar. Bugünkü aktiv xəstə sayı ilə bağlı rəqəmlər onu göstərir ki, biz artıq bu statistikanın yarısını tamamlamışıq. Əksər klinikalardan 150-250 nəfərlik çarpayısı var. Gündəlik 2500-ə yaxın insanın virusa yoluxması nəticəsində bir gündə 10 xəstəxana dolur. Belə olan halda isə təbii ki, məcburiyyət qarşısında qapanmalara gediləcək. Həkim onu da qeyd edib ki, qapanmalar çərçivəsində SMS icazə sistemində tətbiq ediləcək. Növbəti addım yəqin ki, ənənəvi tədris davam edən universitetlərdə tədrisin dayandırılması, kafe restoranın bağlanması barədədir. Bu qərarlar nəticəsini verməsə, çox şüman ki, daha ciddi addımlar atılacaq, ticarət obyektləri bağlanacaq və SMS icazə sisteminə keçiləcək.